paytaxtın Yasamal rayonu, Seyfəddin Dağlı və Süleyman Dadaşov küçələrinin kəsişməsində günün istənilən saatında xaotik vəziyyət hökm sürür. Səbəb hərəkətin təşkilindəki çatışmazlıqdır deyilir. Təfərrüatlarını mütəxəssis danışacaq. Ayrıcına daxil olan sürücülərin əksəriyyəti mərkəzdə çaşıb qalır. Çünki üzbəüz görən nəqliyyat vasitələrində sürücülər hərəkət üstünlüyünün kimdə olduğunu bilmir. Ərazidə nişanların olmaması isə vəziyyəti bir qədər də qəlizləşdirir. Nişan olsa daha yaxşı olur. Nişan olmayanda necə hərəkət edirsiniz? Faktik olaraq nişan yoxdur. Nişan olmayanda üstünlük sağ tərəfdə olur. Heç bir işarə olmadı, üstünlük sağ tərəfdə olur, sağa gözlürük. Yəni bunu siz bilirsiniz, amma bilməyənlər də qarşınıza çıxanda hansı vəziyyət yaranır? Yəni problemlər olur, bir dəfə hadisə olub elə məndə. Nişan yoxdur, çətinlikdir, bir dəqiqə çətindir, sürücülər üçün də təhlükədir olur. Valla, indiki vəziyyətdə gərək özünü gözləyəsən. Heç kim bilmir ki, qabaqdan gələn sürücü də qınamıram, o bilmir ki, ona desin, o deyəcək ki, yol üstünlüyü məndədir, məndən sorsalar, deyəcəm, yol üstünlüyü məndədir. Onu görə burada qarşılıqlı narazılıq yaranır. Həmin yol ayrıcığında hərəkətin təşkil ilə bağlı ciddi problemlər var. Problem ondan ibarətdir ki, üstünlük nişanları komplektləşdirilməyib. Seyfəddin Dağlı, Süleyman Dadaşov küçələri kəsişirlər. Mətbuat prospekt tərəfdən gələnlərin qarşısında 2.4 yol verin nişanı var. Hüseyin Cavid prospekt tərəfdən gələnlərin qarşısında 2.5 dayanmadan keçmək qadağan nişanı var. Yəni bu o deməkdir ki, bu, həmin küçə ikinci dərəcəli yoldur, özü hər iki istiqaməti. Süleyman Dadaşov küçəsində isə heç nə yoxdur, heç bir nişan yoxdur. Əslində, bax, bu çox ciddi qüsurdur, hərəkətin təşkilindəki natamamlıqdır. Ekspert deyir ki, problemi aradan qaldırmaq üçün Süleyman Dadaşov küçəsində mütləq şəkildə baş yol nişanı quraşdırılmalıdır. Belə olan halda, artıq üzbəüz gələn sürücülər hərəkət üstünlüyünün kimdə olduğunu daha yaxşı başa düşəcəklər. Kim ki, hərbi hissə tərəfdən gəlir, Mətbuat prospektinə tərəf sola dönmək istəyir, orada axın var. Onlar Texnika Universiteti tərəfdən gələnlərə mütləq yol verməlidir. Yol verməsə, əlbəttə, yol ayrıcının keçmə qaydalarını pozmuş olacaqlar. Ona görə cərmələnə bilərlər, bəli. Amma bu vəziyyəti aradan qaldırmaq üçün... Bu vəziyyəti aydınlaşdırmaq üçün, hər şeyi dəqiqləşdirmək üçün ora hər iki istiqamətə baş yol nişanı qoyulmalıdır. Nişanlardan cavabdeh olan qurum Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, ərazidəki vəziyyət təhlil ediləcək və nəticəyə uyğun tədbir görüləcək. Gündüz Vaqifoğlu, Feruz Rasimoğlu, ARB Xəbər. Yeni ildə bayram istirahətini planlaşdıranlar, bayramda 7 gün iş olmayacaq. Nazirlər Kabineti iş və istirahət günlərinin yerinin dəyişdirilməsi barədə qərar verib, 31 dekabr Dünya Azərbaycanlılarının həmrəyliyi günü 1 və 2 yanvarsa yeni il bayramıda bu il 30 dekabr şənbə, 31 dekabr və 7 yanvar tarixləri bazar günlərinə təsadüf edir. İş və istirahət günlərinin ardıcıllığını təmin etmək üçün 3, 4 və 5 yanvar iş günlərinin yerləri dəyişdirilib. Beləliklə, yeni ildə 7 gün 31 dekabr 1, 2, 3, 4, 5 və 6 yanvar qeyri-iş günləri olacaq. Buraxılışımızı burada yekunlaşdırırıq. Diqqətiniz üçün təşəkkür edirəm. Gecəniz xeyrə qalsın. Bunların xəstəliyi var budur.